Alo. Yani. Rahim Bey, buyurun, efendisiniz. Salam. Salam Rahim Bey. Ben sizi tabii ki yine bu gücü münasebetiyle bu bayramlı kazanılmasında sizin müstesna rolünüz var. Ne var ne yok. Sağlamınız necədir? Hoş gördüm. Ben üzülü min dəfə üzülü sizlere koşulabilmirəm. Çünkü bu elə yer deyəm ki, canlı koşulayım attız ama birinci, bütün Azərbaycan xalqını ve Azərbaycan xalqıya bu gözəl günü yaşadan halkımızın qeyrətli oğullarının şansı hələ ki haqqını ala bilmirdilər. Olan hamısını bağrıma basıram. Şəhidlərin ruhu qarşısında baş əyirəm. Şəhidlərimizi yetirən analarımızın, atalarımızın əlindən öpürəm. Onların balalarının yaşlı gözlərindən öpürəm. Hər an böyük zəfərdir. Amma bu zəfər natamamdır. Ona görə ki, nə qədər ki, bu xalq düğünleri, tərtər faciəsinin səbəbini və səbəbkarlarını artıq ortaya qoymayıbdır. Bizim ürəyimiz istəyən bayramı eləməyə haqqımız yoxdur. Gözəl bayramdır, zəfər bayramıdır. Amma xalqın bir hissəsi sevinirsə, böyük bir hissəsi ürəyi yaralıdır. Haqqını almayan qazilərin, gözü yaşlı valide ana kimi analarımızın, taoz analarımızın, bir çoxlarını. Yəqin ki, mən düşünürəm, İlham Əliyev bu şeylərin hamısını düşünməlidir və düğünləri, Mayıs Barxıdarovu paradın qabağında aparmağı nəyə işarədir onu bilmirəm. Amma özünə vurduğu ən böyük zərbədir. Bunu çoxları demək istəmir. Deməkdir. Amma mən birinci gündə düşün ki, Qurban bəy, tarix hər şeyi ortaya qoyur. Dəyərli xalqımız, hörmətli Azərfridum ailəsi dünyada hər şey keçər gedərdi. Amma xalqa hava su kimi lazım olan o məhəbbəti, o istəyi, o həyat tərzini nə qədər ki İlham Əliyev verməyibdir, İlham Əliyevdən xalq razı qala bilməz. Əgər düğünləri dünyaya qaz satan Respublikanın rayonları qazsızlıqdan, soğuqdan əziyyət çəkirsə, bu kompleks deyil. Ona görə də Qurban bəy, mən sadəcə olaraq öz ürəyimin sözlərini deyirəm. Zəfər böyük zəfərdir. O yolu açıq olsun. Doğrudan da Xan kəndində bugün o möhtəşəm bayramı qeyd eləmək Azərbaycan xalqının yüzillərlə gözlədiyi və bizim də əlimizdə olanda axıra çatdıra bilmədiyimiz zəfərin estafeti ona gəldi, o da bunu elədi. Yolu açıq olsun. Amma bu o demək deyil ki, bu məsələ ondan qutarır. Mən Azərbaycan xalqına mübariz olmağa və prezidenti bütün bu çatışmamazlığı yerinə yetirib xalqı qəlbən sevindirmək üçün əlindəki bütün imkanlardan istifadə eləməyə çağırışa dəvət edirəm. Bu bizim borcumuzdur. Və günlər ata deyib, gözü yaşlı, qalıb komada yaşayan və şəhid ailələri ki, günləri təmin olunmayıbdır, onların hamısı təmin olunmadıqsa bu zəfər yarımçıqdır. Bu zəfəri qeyd eləmə olan kişilərin ürəyindən, insanların ailələrindən qan axır. Çünki onlar o zəfərin istisini, onun mahiyyətini dərk eləyə bilmirlər. Çinətər, biz bala verdik. Biz büyünləri komada yaşayaq. Amma büyün villada yaşayanlar kef eləyib bayram eləsin. Bu mümkün deyil. Bəlkə də mən bu zəfər günündə bunu deməməliydim. Ama bunun demeyi özüme boş veriyor. Bunlar demeyi lazım. Bunların hepsi bu zəfərə nə aidiyyatı var? İbrahim demeyi lazım. Qurban bəy, düğünləri biz o anı demeyiz. Eğer sadəcə olarak onu biz özümüz örtbaslıq eləyiriksə, deməli biz yaltaqlıq eləyirik. Biz görəli eləyirik. Halkımıza karşı qeyri-səmimilik göstəririk. Mən bunu istəmirəm. O
sen mənə lazımdır. Mən yenə də deyirəm, nə qədər də İlham Əliyevin hakimiyyətinə müxalif olsam da bugün mən onu ürəkdən təbrik edirəm. Böyük zəfərdir. Amma bu zəfəri komple xalqı sevindirmək etən ötəri İlham Əliyev bir şey bilməlidir ki, bax, bugünləri qururla dayanmışdır. Dəfələrlə də qaziləri, ondan sonra şəhid ailələri təbrik elədi. Əgər o şəhid ailələri bugünləri əminasızdırsa, ehtiyac üçün də yaşayırsa, onda İlham Əliyevin sevinməyə haqqı yoxdur. Onun adını göyə uzaldan, xəmir yumruğunu dəmir yumruq eləyən oğulların bugün qiyməti yoxdursa, özünü öldürən, yandıran qazilər varsa, o ondan fəxrləyə bilməz. Və onun Ali Başkomandanın, qalib Ali Başkomandanın əsgərləri zorlanırsa, onu zorlamağa şərait yaradan generalları, bugünləri parata dəvət eləyirsə, bu başa düşülən deyil. Mən bunu belə qəbul eləyirəm. İstəməsələr də mən həmişə sözün düzünü deyib də ölmüşəm. Amma sözün düzünü deyib, indi bu yaşda ölümə də hazıram. Allahdan başqa kimsədən qorxmuram. Amma bugün xalqımıza bu zəfəri yaşadan İlham Əliyevin yolu açıq olsun deyirəm. Amma İlham Əliyevin görəcəyi işlər həddindən artıq çoxdur. Təbii, təşəkkürlər. Saray tikməyə çox meyilli olur, çox. Bir dənə də saray tikdirir növbəti. Bu saray onun çox xoşuna gəlir. Deyir, da burada oturacaq. Və çağırır müdriklərdən birini, yaxşı ki, bizim indi o sarayın ətrafında müdrik olmasa da o xarşı hökmüdarın ətrafında müdrik olur. Deyir ki, elə ki, mən bax bu taxtımı oturduğum masadan qabağına bir şey yaz ki, mən qanım qara olanda ki, asılsın. Rəhim bəy, səssiz kəslə gəldin sən. Alo. Rəhim bəy, səs... Əlaqə zəifdir, səsiniz kəs qırılır. Özümə gəlin ki, mən yox. Şiqəşi yaxşı İlham Əliyevə hər tər faciəsini törədənlərin tezliklə cəzasını verməyini və o danaların, rəvanə balaların, digərmələrin, xavər balalarımızın, vaqif kimi oğullarımızın haqqını yiyənləri diz üstə götürməsini görmək istəyirəm. Və o da qalib Ali Başkomandana böyük yüksək ad gətirəcək, hörmət gətirəcək və xalqın içində daha da nüfuzu qaldacaq. Son olaraq demək istəyirəm ki, İlham Əliyev Heydər Əliyevin ailəsində böyükdür. Çox yaxşı bilir ki, Stalinin, Leninin, Stalinin, Xruşovun hamısının heykəlləri olub, axırda Brejnevin. Heç biri yoxdur. Amma xalqının qəlbində, xalqının istəyi ilə ədalətli hökmranlıq eləyib, xalqının məhəbbətini qazanan hökmdarlar illərlə, yüzillərlə yaşayır. Mən istəyərdim ki, o buna nail olsun. Əgər özün istəyi varsa, bir daha mənə söz verdiyiniz üçün Qurban bəy, minnətdaram. Estağfurullah. Allah canınıza dəyməsin və xalqımıza tam sevinç gününü tezliklə Allah qismət eləsin və biz o şərəfsiz icra başlarının qarşısında müti qalıb özünü yandıran qazilərin bir də bir sədasını eşitməyək. Allah köməyiniz olsun. Sağ olun. Var olun. Allah zəfər gününü bizə daim eləsin və bütün problemlərimizi həll etməyi Allah bizə xalq olaraq qismət eləsin. Amin. Minnətdaram. Sağ olun. Təşəkkürlər. Mən Azəfidim ailəsi adından təşəkkür edirəm.